Əziz dostlar, təqvimə nəzər saldıq. Elə təqvimin bu günündə Azərbaycan muğam sənətinin xanı, Qaraqaxanandəli məktəbinin görkəmli nümayəndəsi Xan Shuşinski xatırlanır. O bir çox ilkələrə imza atıb. Bu haqqda onun oğlu ilə bir, birgə müzakirə aparacağıq. İndi isə biz izləyəcəyik səhifəmizdə görək Xan Shuşinski haqqında nələri bilirik, nələri bilməliyik, izləyək. Yaddaş. Bu gün Azərbaycan müğam sənətinin xanı, Qaraqaxan əndəliyi məktəbinin görkəmli nümayəndəsi, hər kəsin Xan Shuşinski kimi tanıdığı, əsl adı İsfindiyar olan böyük sənətkarın doğum günüdür. Kusəs 1 avqustun 20-də Qarabağın məşhur tayfalarından olan Cavanşir sülaləsinə mənsub Aslan bəyin ailəsində doğulub. Balaca İsfəndiyarın ustası olan İslam Abdullayev öz dövründə Segah İslam kimi tanınırdı. O məclislərin birində İsfəndiyarın səsinə çox bəyənib, onu özünə şagird götürüb. Gənc İsfəndiyara Xan adının verilməsinin də öz maraqlı tarixçəsi var. Belə ki, Segah İslam tələbəsi İsfəndiyarla birlikdə Ağdamın Novruzlu kəndində bir məclisdəymiş. Ev sahibi İslam Abdullayevin arzusuyla gramofonu qurur və Təbrizli Əbülhəsən xanın ifasında Kürd şahnazını dinləyirlər. Hamının heyranlıqla qulaq asdığı bu ifadan sonra Segah İslam üzünü İsfindiyarə tutub deyir: "Bəlkə sən də bizim üçün Kürd şahnazı oxuyasan." Bu təklifi gözləməyən gənc İsfindiyar özü də Əbülhəsən xanın ifasından sonra oxumağa bir qədər tərəddüd edir. Amma ustadı İslam Abdullayevin sözünü də yerə sala bilmir. Kürd şahnazını zilə çəkən İsfindiyar öz ifasıyla məclis səhnəni heyrätləndirir. İslam Abdullayev isə şagirdinə ustad xeyrdəsi verərək deyir: "Bu gündən sən oldun xan." 1920-ci illərdə Xan Şuşinski Bakıya gələrək öz ifaçılıq fəaliyyətini genişləndirir. Xanandənin repertuarında məhur hindi, bayatı qacar, qətar muğamları, Qarabağ şikəstəsi, Araz barı, Heyratı zərbi muğamları ilə yanaşı xalq mahnıları və təsniflər də yer alır. Çox zaman xalq mahnıları kimi təqdim olunan Qəmərim, Şuşanın dağları, Ay gözəl, məndən gən gəzmə, al yanağında, dağlarda çiçək, gözəl yarım. Ölürəm aceyran bala mahnıları Xan Shushinskiyə aiddir. Bundan başqa, Şuşanın dağları mahnısının musiqisi ilə yanaşı, sözləri də xana məxsusdur. Simfonik orkestrin müşayiəti ilə ilk dəfə simfonik muğamlarda solo hissəni Xan oxuyub. Musiqi tariximizdə ilk duet də böyük sənətkarların adı ilə bağlıdır. Şövqət Ələkbərova ilə Xan Shushinskiyinin ifasında lentə alınan Yaylıq adlı bu duet indi də maraqla dinlənilir. Yaylıq salaya ürkəmli xanəndə 1960-cı ildə Azərbaycan Dövlət Filarmoniyasının nəzdində muğam studiyası yaradaraq gənc xanəndələrə muğamın sirrini öyrədib. O həmçinin Azərbaycan Dövlət Musiqi Məktəbində də, də dərs deyib. Xan Şuşinski 1979-cu ildə vəfat edib. 2-ci Fəxrixiyaban da dəfn edilib. MÜZİK Şalın dararı değdim anay. Kürmüsü qopsağın yaşıtmanay. Gəlinə gülməyə çaxtıb gəmanay. Gəlinə gülməyə çaxtıb gəmanay. Yandı günə dəşən bu nə can ayıl bilərəm dərdi dər anı bilərlə danışmaçan dəbara bərkiylə qaşın bu naçır qəlanım dərdindən an bir dər? danışmasan dəbələ

sura gəy karpəlayı çıxı sə buranə tarani pilvərə küzlər uyna gəy tarani pilvərə küzlər uyna gəy biz bu nə qəşəng günəçələrəm gəldin də al bərdəş məcən də belə görüşə ay bu nə qəşəng günəçə Vatan <Sessizlik> Sabahınız xeyir, şuşa. Xan əmməzin səsinə eşitdik, nəfəsini duyduq ə şu haqqında danışarkən, Şuşa mədəniyyəti, musiqi sahəsi haqqında danışarkən ilk göz önünə gələn, eee xanəmin təsviri olur və onun səsi olur, nəfəsi olur. 30 ilə yaxın o həsrətimizin bir növ həmdəminə çevrildi, sığalına çevrildi və biz Şuşanın dağları mahnısı ilə yenidən Şuşanın dağlarını fəth edəcəyimizə inandığımız istilimizi bu mahnıda zaman-zaman ovundurduq və Şuşanın işğaldan azad olunduğu günlərdə mahnıdakı Uğdat sanki təzədən özünə qayıtdı və bu dəfə mahnıda həsrət notları deyil, artıq qələbə sevdası öz əksini ətrafa duyurdu. Bu gün Xanəmini yad edirik bir də əziz dostlar. Elə şuşa deyəndə Azərin də qeyd etdiyi kimi Natavan, Natavalla nəşı eyni zamanda ə, Xanəminin də adı çəkilir, adı anılır, 120-ci il dönümü ə, qeyd olunur Xanəminin. Bayaq elə qeyd etmişdim ki, bir çox ilklərə imza atıb Xanşinski onlardan biri simfonik orkestranın müşayiəti ilə ilk dəfə simfonik muğamlarda solla hissə oxuyub, eyni zamanda muğam tariximizdə ilk dəfə ə, duet səsləndirməsi onun adı ilə bağlı bağlıdır Şövqət Ələq Verela Tindichte Yaylıq adlı musiqini ifa etmişdi. Əcəsgər e, səs sahibi Xan Şuskinska haqqında onun oğlu ilə birgə e, müzakirə aparacağıq. Aslan Cavanşirovla birgə. Hoş gördüyü sizi. Sağ olun. <coughs> Aslan əlbəttə sizin xeyr olsun. Sabahınız xeyir. Necəsiz? Necəsiniz? Sağ olun. Uluğatınız xoş olsun. Ə, ə, mən ı. də bütün tamaşaçıları salamlayıram ə, və ə, ə, Xan Şuskinin əziz xatirəsini ə e, yad etdiyinizə görə e, başda rəhbərlik olmaqla bütün kollektivinizə dərin minnətdarlığımı bildirirəm. Təşəkkür edirik. El insanlar və onlar bir ailənin, bir nəslin, bir elin deyil, bir millətin e, doğmasına yaxınna çevrilir və tamaşaçılara da qeyd eləyək ki, Aslan müəllim həm də öz babasının, yəni Xan Əminin atasının adını daşıyır. E, yaş maraqlıdır. Ə saf etmirəm siz siz ixtisasçı iqtisadçısınız. Onun ənənələrini necə ailədə, nəsildə yaşadan davam etdirən varmı? O genetik kodlar bu gün kimdəsə, hansısa formada hiss edilirmi, peşəkar olaraq davam etdir məsələlə belə sənəti? E, niyə peşəkarlarımız da var. E, mənim e, üç bacım e, üçü də musiqi təhsili alıb. Məndən e, yəpəşəkar e, olanları bilirik. Peşəkar e, Ortancul bacım Zümrüd xanım e, konservatoriyadadır. Milli Konservatoriyada e, pedaqoqdur, dərs verir. E, Böyük bacım ağası Məryəm xanım O da, eee, kanser otoriyanı bitirib, o da tədrislə məşğuldur. Mm -hmm. e, demək olar ailədə hamımızda, ümumiyyətlə bütün şuxalarda həmişə səs olub. Mütlək, mütlək. Ailədə demək olar ki, hamımızda səs olub, ancaq mən e, deməzdim ki, xanımın səsi var bizdə. O yoxdur, hələ ki yoxdur. Amma nəfəsi var. E, ümid var ki, nə vaxtsa xanımın səsi bir daha təkrar olunacaq. İnşallah. Aslanbey, əsl adı İsfindiyar olan sənətkarə Xan təxəllüsünün verilməsinə maraqlı bir tarixçəsi olmalıdı, səhv eləmirəmsə. Bəli, elə Bununla bir, tar bir tarixçi var, ancaq mən e, burada bir haşiyə çıxmaq istəyərdim. E, xan Şuşunskı elə əslində birbaşa e, Pənahalı Xanın e, toraməsidir. Bildiyiniz kimi Pənahalı Xanın oğlu İbrahim Xəlil Xanın oğlu Məhəmməd Həsən ağanın oğlu Xan Can ağa, Xan Can ağanın oğlu Mahmud ağa, Mahmud ağanın oğlu Aslan ağa Aslanovanın oğlu, yoxdur, İsfəndiyar, yəni Xan Şuşunski birbaşa xan nəslindəndir. Zəngin bir nəsli şecərayı var, bəli. Bəli, yalnız bu xan adının ona verilməsində iki başlı fikirlər var. Bir fikir ondan ibarətdir ki, Xan Şuşunski ilə öz babalarının davamçısı kimi ona bir xan adı yenidən bərpa edilibdi. Digər bir versiyaya görə isə, deməli 19-cu ildə Ağdam e, rayonunun Noruzlu kəndində bir e, möhtəvər bir məclis olur və o məclisə Xan Şuşunski ilə ustadı İslam Abdullayev, Seyğa İslam dəvətə də alır və İslam öz şagirdi İsfehyar İsvəndiyyar, gənc İsfehyarla gedir o məclisə. O məclisdə deməli İranın məşhur xanəndəsi Əbləsən Xan İqbal Azər Sultanın valı səsləndirilir. Mən istəyirəm çox vaxt almayım, ona görə biraz qısa danışmağa çalışıram. Və burada deməli onun irfasında Şahnaz muğamı səsləndirilir. İsfehyar çox həyəcanlanır bu musiqiyə qulağısanda. Bunu bu ə, bunlar onun ustadının gözündən qaçmır və ə, təklif İsvendiyardan soruşur ki, sən də belə ifa edə bilərsənmi? deyir, bir də bala qulağısan, təkrar eləyərəm onu. ürəkli belə cavab verir və ə, İzin alır. E, deməli məclis iştirakçılarından İslam Abdullayev və sözü verirlər. İsvendiyar Şahnazi, Əbiləsən Xan, İqbal Azər Sultandan da daha gözəl ifa eləyir və məcliste olan Muğam e, birciləri, digər qonaqlar bir ağızdan hər e, yer yer-yerdən deyirlər ki, O, xandan da gözəl oxudur. Biri də çönür deyir ki, əs əsl xan elə budur ki, ə, buna eşidən İslam Abdullayev çönür deyir ki, o İranın xanıdır. Sən də bu gündən oldun Azərbaycanın, ə, yəni Qarabağın, Azərbaycanın xanı, xan Şuşunski və həmin gündən İsvəndiyar Cavanşirov çevrilir olur Xan Shuşinski ilə arasında o adla tanınmağa başlayır Çocuklar və ömrünün sonuna qədər şey də, də, də bu anda hə, yaşayır. Xanəmin dəfidir, asamanətirdiyini. Bu dəfin çox bir tarixçisi var. Mən deyərdim ki, Xan Shuşinski-nin bəlkə də ən sadiq köməkçisi olub bu dəfə. İcazə olar onu toxunun? Əlbəttə. Ay, qaçaqaça gəlməyisə də bir yandıza. Deməli, nə böyük bir tarixə toxunuruq. Bu dəfə demək, e, e, təxminən ötən əsrin 20-ci illərində e, məşhur xanəndə Cabbar Qarağağda oğlu xana ilk dəfə Qula Hasandan sonra bu dəfə ona hədiyyə edib. Tam sonraki dövrlərdə dəfin halqasına 1939-cu ildə sədəf vurulubdur. E, üstündə bir xatirə lövhəsi də var idi. Sonradan o xatirə lövhəsi oradan çıxarıldı. E, yəni demək istəyirəm ki, bu dəfin özünün bəlkə bir 100-dən e, yuxarı yaşı var. Yəni Hı -hı. ki, təyin etməyi çətin deyil baxanda. Bəl. Ə, və ə, Xan Shuşinski bütün uğurlarını demək olar ki, bu dəfnə bir yerdə qazanıbdı. Bütün məclislərdə, ə, ən böyük salonlarda, ə, Sovetlər Birliyinin ən böyük ə, konsert zalonu olan Bayşor teatr deyək də, de, onun adı elədir. Yəni böyük teatrda ə, Xan Shuşinski bu dəfnə 1959-cu ildə Azərbaycan on günlüyündə ifa eliyibdi də çox uydu onda yoxsa yo 2 2 dənə də əlavə dəfi vardı amma Ama əsas əsas qəvalı bu idi. 3 də var. Nərsə elə bir ev qalanı belə xan həv yasarılmışam. O sağlamlığını da <laughs> görə bilməsek. Siz bilərsiz. Və xan şuxuns ki bir qeyd edeyim ki həm də gözəl qəval çalan idi. Gözəl ritm bacarığı vardı. Siz bacarırsınız. Yox. <laughs> <laughs> Deməni qoruyursuz. Qavalı e, çala-çala oxuyur, oxuya qavalı atırdı havaya. Yəni, Heç ardınca baxmırdı. Çoxdan. Eyni ritmlə yani. də tuturdu onu və eyni ritmi, ritmi itirmədən də çalırdı. Hı -hı. Yə, bu o cüzdə böyük bir e, bacarıq tələb eləyir. Başqa nə əşyaları da onun belə əsərləri var. Xanushkinin hə. əsas hobbisi e, bu xarici gedən, xarici ölkələrə kim gedirdi, e, gəlirlər ki, Xanami gedirəm filan yerə qastrola. Nə hədiyyə gətirəm sənə? Hər hadən bir dənə alians deyərdi. Yəni e, trufqa yaxşı nərdə oynamaq da olur deyirlər. Gözəl nərdə oynamaq vardı. Mən e, atamın nərdə ududuğunu görməmişəm şəxsən mən. Amma indi yəqin ki nə vaxtsa olub uduzub. E, amma a, adətən qalib gələrdi nərdə. Siz e, xanım dünyadan köçəndə 79 udu. Bəli, 19... Neçə neçə yaşı var, elə? Amma 7 yaşım vardı. O vaxt 10-cu sinifdə oxuyurdum, Şəhbətdə. El alam, tamaşaçılar, indi onu görənlər, görməyənlər haqqında eşidilənlər onu bir xan əmi kimi təsəvvür eləyirdi, böyük ustad sənətkar kimi. Amma bir ata kimi bizə onun portretini necə çizərdik? Evdə xanəmi necə biri idi? Onun görünməyən nə kimi tərəfləri, cəhətləri var idi? Bu isə e, mən e, yeniyetmə çağılarıma təsadüf eləyib xanın yəni Həyaxanın son illəri çox mülayim, həlim insanı idi. Çox məsuliyyətli insanı idi. Getdiyi yerə heç vaxt gecikməzdi bunun tək özü yox onu tanıyanlar da həmişə ifadə ediblər. Ömrü boyu axtarışda olubdur. Oxdururdu bir də görəsən, eee, radionu qurtalayırdı. İranın müxtəlif kanallarını tuturdu. E, tuta biləsə o vaxtdır bilirsiniz də məhdudiyyətlər vardı. Türkiyə kanallarına çalışırdı, hardasa qulaqsırdı. Qulaşmaq istirdi ki, nəsə onların musiqisində yeni bir şey tapsın, yeni bir şey axtarsın. Bax, baxsa Xan Şuşunskinin bu günümüzə 240 dəqiqəlik ümumi e, lent yazısı e, gəlib çatıp ee onların çində deməli bir neçə muğam təkrar-təkrar oxunub müxtəlif vaxtlarda. Amma bütün bunlara baxmayaraq Xan həmişə fərqli hə, həmin muğamları fərqli ifa eləyibdi. Eee bildiyiniz kimi bayaq xanım da qeyd elədi. Deməli Xan şuns ki həmişə pioner olub. Yəni birinci olub hər işlərində, əməllərində. İlk dəfə qadınlarla birgə duet ...mahnıların... Mahnaların hem özü təşəbbüskarı olub, eyni zamanda özü də bəstələyib. Onun özünün bəstələdiyi 2 dənə duet mahnısı var ki, çox gözəl dəfə olunubdur. Bu mahnıları Sara Qadimova ilə də oxuyub, Tükayban İsmayilov ilə də oxuyub, lakin bizə gəlib çatan yalnız Şökret Xan Məlekbəyrova ilə olan zəfisləridir. Aslan bey, o doğru məlumatdır ki, Xanəmi Zeyr Hacibəyildən başqa heç kimin əsərlərini ifa etməzdir. Yox, yəni belə deyədi, bəs təkar mənası e, oxunub yub demək olar ki əsasən öz mahnılarını oxuyub xan o mahnıların ki... da çoxu xalq mahnısı kimi qəbul olunur. E, həm çox hətta nəzər təvazökar insanların da şan dağları mahnısının sözləri də musiqisi də xanxuşçkiyə məxsusdur. Mən həmişə deyirəm və e, yenə təkrarlamaq istəyərdim ki, Xan Şuşinski hətta heç nə oxuması idi belə ömründə. E, e, heç bir məğam ifa etməsi idi. E, yalnız Şuşan dağlarının mahnısını yazmağı ilə bəli. Necə ki bu bizim bu cücələrin mahnısı Bəli, bəli, bəli. bəli. E, əbədlilik bəl, qazanıblar. E, yəni Şuşan dağları mahnısı mən hesab elirəm ki, xalqın e, ruhuna, dilinə daha e, yaxındır. Şuşanın bir, bir himninə çevrilib o mahnının. Bəli. O, o mahnıya qulaq asmağan Şuşa hakkında bir neçə dəqiqədə tam təsəvvür yaratmaq mümkündür. Şux mahnısı da gözəl insanda gözəl ruh yüksəkliyi yaradır. Necə ki şuşanın havası suu insana gözəl təsir göstərir. E, yəni dediyim odur ki, xanın 20-dən artıq e, özünün bəstəsi var. Halbuki onların çoxunu deyirdiki, əşi yalmışam da. Dilvərin məsələsi. O, o vaxtı bəli, sonra böyük bacıma e, e, həsr elədiyi e, qəşəng ceyran mənasısı. Bacım ilk dəfə dil açanda ə, onun o dil açmağı münasibətiylə dil açıb dədə deyib ilk dəfə. Mən o münasibətlə o qəşəng ceyran mənasını bəstəleyib. Bacım kiçik olanda ona Ceyran deyərmişlər. Deməli bu, bu ə, ona deməli böyük bacım üçün bir Ceyran balası da alıb alımışlar və bunların hər ikisinin də bir keçi keçiləri varmış. O keçinin südünü həm o Ceyran balası e, qidalanırdı həm də mənim bacım onların hər ikisinə də Leyla deyilmişlər <laughs> hə yan o mahnının elə bir tarixçəsi var Aslan bə nə sizdən ayrılmaq ə e, istirəm <görsəm>, də bu dəftər görsünəm sizə yaxın deyəmişəm də dəfə hə sarlayam. Çox təşəkkür edirəm gəldinizə görə. Bilirik ki, Xanəmi haqqında, Xan Şişka haqqında, onun sənəti haqqında, onun kimliyi haqqında, şəxsiyyəti haqqında deyilə bir veriliş, silsilə verilişlər, e, danışmaq olar, hazırlamaq olar. Hələ nə qədər e, Azərbaycan var, bir o qədər də Xanəmi yaşayacaq, onun sənəti yaşayacaq, onun haqqında danışılacaq. Mən bunu sizə verirəm ki, o daha çox yaşasın. Çox e, təbii ki,sin daha çox haqqınızda çox Sağol təşəkkür edirəm. Şərəfləndiriniz bizə. Mən başa düşərdim burda qeyd edirəm. Mən hesab edirəm ki, Xan Şuşunskinin 120 illik yubileyinə ən böyük hədiyyə onun vətəni, doğma vətəni, ömrü boyu sevib, onunla yaşadığı Şuşa şəhərinin düşmən taptağından azad olması olmuşdur. Çox təşəkkür, təşəkkür edirik. Biz də Şuşada Xanəmin ev muzeyinin açılışında iştirak edəcəyik. Çox istərdik ki, orada bir heykelə olsun, ev muzeyi olsun, adı əbədləşdirilsin. <laughs> Çox sağ olun, sağ olun, çox təşəkkür edirik, əziz dostlar. Bu gün Xan Şuşkinin 120-ci il dönümüdür və qonağımız da Aslan Cavanşirov, Xanəmin övladı idi. Biz müzakirə etdik, Xanəmini yad elədik. İndi isə digər bir sənətkarımızı yad etməyin zamanıdır. Biz